mənim qapıma bir daha gəlmə. Məni belə gündə qoyub gedən qadın artıq mənə lazım deyil. Keçmiş həyat yoldaşının yanına qayıtmaq istəyən Pərvanə hansı cavabı aldı? Pulumun yox vaxtında, işləmədiyim vaxtda mənə atıb getdisə, o mənə lazımdır artıq. Onun ürəyində siz varasınız, yəni? Onun ürəyində gəndən olsaydı, mənə atıb getməzdim. Yəni, barışdırmısınız? Xeyr, mümkün deyil. Onun hansı hərəkəti həyat yoldaşının qəzəbinə səbəb oldu? Ondan sənə nəyi? Bir-birlərini sevən bu cütlük barışacaqmı? 12 mart saat 12:50-də Afət Rahilqızının təqdimatında.